Növbədə insert var. Insertdə birinci lent qrupumuz page, səhifələr adlanır və burada cover page var. Ön səhifə, sərlövhə səhifəsi kimi adlandıra bilərik. Miqyası azaldacağım, biraz daha rahat görək, başa düşək deyə. İndi bu düymənin üstünə vururam və mənə müxtəlif şablonlar verir. Tutaq ki, mən diplom işi yazmaq istəyirəm və diplom işim nəqliyyatla bağlıdır. Gəlib belə bir şablon seçdim buradan. Belə bir şablon. İşə yarayan bir şeydir əslində bu. Bilirsiniz nədir? Kitabın bir var qalın üz vərəqi, üz kardon, qalın qabığı, üz qabığı. Bir də var onu açandan sonra qarşıva çıxırıq birinci səhifə. Həmin səhifəni dizaynı vermək üçündür. Gəldik bura, bax, ili deyir. Buradan gəlib today seçirəm. 2020-ni yazdı. Gəldim, sənədin adı nədir? Sənədin adı, məsələn, nəqliyyat. Məsələn, nəqliyyat, metro, nəsə, nə istəyirsiniz, yazırsınız. Buradan istəyirsiniz, götürün bunu Bakı Metropolitenindən şəkil qoyun. Aşağı tərəfdə hər şablonda bu müxtəlif ola bilər. Süphan Musayev özü avtomatik yazır. Buradan başqa bir məlumatlar, buradan da tarixi yaza bilərsiniz təbii ki. Və belə, artıq o sərlövhə, titul səhifəviz hazırdır. Siz də belə hazırlayıbsınız kitabınızın üstünü. Mən üstündə dəyişdirmişəm. Üz qabığını yox, üz qabığı deyil o. Açandan sonra birinci gələn. Hə, bunlardan seçmişəm. Amma üstündə sonra bir dəyişikliklər eləmişəm. Yəqin ki, bu üçüncü var ya, budur məndə. Səhv xatırlamıram sizə əgər. Deyirdim ki, yəni bunlardan başqa özümüz nəsə əlavə edə bilərik bura. Yoxsa ancaq bunlardan istifadə edə bilərik. Əgər siz ofis proqramlarının yeni versiyasını istifadə edirsinizsə, çox yaxşı bir şey var. Xatırlayırsınız, növbədə mən sizə göstərmişdim CV formatı və s. götürmək internetdən. Morkove Pages. Bəli, bax, office.com-dan daha çox deyir götür. Buradan sizdə, məsələn, 2016, 2019 versiyalar, təzə versiyalarını istifadə etsə, buradan internetdən daha çox şey çıxacaq. Amma, bax, bayaq Nihatın dediyi var, mən öz kitabımdan eynəmişəm, bax, bunu götürüb üstündə dəyişdirmişəm. Baxsa çox da bunu oxşamır. Yəni, məsələn, bunu da götürüb dəyişdirə bilərsiniz, üstündə əməliyyatlar apara bilərsiniz. Məsələn, belə bax, maraqlı bir şeylər də var burada. Bu tip biraz daha sadə, şəkilsiz, belə. Fərqli şeylər əlavə eləyə bilərsiniz. Və ofis proqramları... Bəzilərinin dəyişmək olur. Hə, bəzilərinin şəkillərini, fiqurlarını, görüntüsünü dəyişmək olur, bəli. Məsələn, bu da var, baxın. Daha sadə. Hər hansı birini götürə bilərsiniz. Ləğv eləməkdən ötürü də gəlirsiniz bura, remove deyirsiniz. Mən Ctrl-Z-i bastım, çıxdı. Ctrl-Z bəzən işə yaramır, axı. Mən yaddaşa verib sonra çıxsam. Onda Ctrl-Z problem yarada bilər o kimi hallarda. Növbəti düyməmiz blank page, boş bir səhifə əlavə eləmək. İndi burada diqqətli olmalısınız. Niyə? Bax, boş səhifə əlavə eləməyə əslində adi halda ehtiyac olmur. Çünki səhifə dolanda Word avtomatik olaraq, məsələn, yazdınız buranı doldurdunuz, Word avtomatik olaraq təzə səhifəni verir. Yəni, yaranır, avtomatik yaranır. Amma xüsusi hallar ola bilər. Biz bayaq mündəricatı getdik ən axıra qoyduq. Bura. Amma ola bilər ki, siz mündəricatı əvvələ yerləşdirmək istəyirsiniz. Bu zaman kursoru ən başa qoyuruq və gəlib buradan blank page deyirik. Boş bir səhifə. Və gördüyünüz kimi, miqyası biraz azaldacağım. Artıq ön tərəfə bir dənə səhifə əlavə eləmiş olduq. Ctrl-Z ilə bunu qaytaraq, təbii ki, eyni şeyi axıra da eləyə bilərsiniz. Bax belə, burada da ən axıra bir boş səhifə əlavə elədik. Bu da belə. Və daha önəmli bir dənə düyməmiz var. Page break düyməsi. Page break düyməsi. İndi bununla bağlı danışacağım. Bu şəkili silirəm. Bu şəkillər bizi incitməsin. Bax, nəsə bir şey, bir məqalə yazırsınız və bu məqalənin aşağı tərəfinə doğru gələndə bir dənə başlıq gəlir buradan, əməliyyatdaş. Amma deyirsiniz ki, bu əməliyyatdaş buradan başlamasın. Əvvəlki ilə çox da əlaqəli bir şey deyil. Növbəti səhifənin başından başlasın. Neyniyim növbəti səhifənin başından başlasın deyə? Page break vururum. Page break vururum. Kursoru qoyuram başa və vururam page break. Avtomatik olaraq keçirir növbəti səhifənin başına. Bunun bir də alternativ yolu var. Bəzən bundan istifadə edirlər. Bax, enter, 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 belə. Eyni şey olur. Amma indi bir də buna baxın. Baxın indi, bunun nəticəsinə baxın. Buradan sonra nəsə əlavə elədim. Bax, bu da belə qaça-qaça gedir aşağıya doğru. Hər dəfə gəlib təzədən düzəldəcəksən. Amma indi bir də buna baxın. Kursoru qoydum bura. Page break. Getdi ora. İndi gəl bura.
Başla. Get bax. Heç yerə getməyin. Enter'i vurmayın. Başınıza bəla almış olacaqsınız. Sonra hər dəfə siz buradan nəsə əlavə eləyəndə bu qaçacaq. Gedib təzəldən gərək siləsən, dala qaytarasan. Adam bezdirir. Ona görə düzgün yolu budur. Klaviaturadan Ctrl Enter. Yadda saxlayırsınız, model suallarda var. Ctrl Enter. Adi Enter neyir? Abzas yaradır. Adi Enter. Ctrl Enter növbət səhifənin başından yazdırır. İndi bu mündərizat yəqin ki, artıq bizə lazım olmayacaq. Bunu göndərirəm, geçsin. Gəlin, belə bir şey deyim mən sizə. Bak, bu iki abzası birləşdirəcəm. İndi fikir verin. Kursor buradadır. Bu sözün qarşısında. Adi Enter vururam. Neyinir? Bir dənə abzası, iki dənə abzas elədi. İki dənə abzası ayırdı. Bu belə. İndi bir də buna baxın. İndi isə Ctrl Enter vururam. Neyinədir? Kursordan sonraki hissənin atdı növbət səhifənin başına. Page break yəni, biraz əvvəl baxdığımız şey. Ctrl Z ilə qaytardıq. Bir də buna baxın. Shift Enter. Shift Enter. Yeni abzas yaratmadan növbəti sətirdən yazmaqdır bu da. Çox belə istifadə olunan bir şey deyil. Köhnə model suallardan birində soruşurdu. Shift Enter. Bax, yuxarıdan belə çəkir, belə əcaib bir hala salır və bunu da keçirir, altdakı sətirdən yazır. Çox belə yazılan, istifadə olunan bir şey deyil praktik olaraq, amma nə olar, nə olmaz deyə bilməkdə fayda var. Page break, Ctrl Enter idi bu. İstifadə edin, yaxşı duymadı, məsləhətdir. Tək imtihan üçün demirəm. Tables var, tables-ı saxlayıb keçirik bura, illüstrasiyalara. Tables-a sonra qayıdacağım. Şəkil əlavə eləmək. Bir dənə baxın, bunun üstünə kursoru gətirəndə yazır insert, əlavə et, şəkili fayldan əlavə et deyir. Fayldan şəkil əlavə etmək. Bax, tam bu cümlə Azərbaycancaya çevrilib model sualda var. Fayldan şəkil əlavə etmək üçün hansı düymədən istifadə etmək lazımdır? Şəkil variantlarda şəkillidir. Yəni A variantında məsələn bunun şəkli, B variantında başqa bir şəkil, C variantına başqa bir şəkil qoyub. Ona görə bunu yadda saxlayın. Kompüterin yaddaşından şəkil əlavə etməkdir yəni. Bunun üstünə vururuq. İndi mən baxaq hardan şəkil tapacağam. Olsun, elə bu. Fərdi kompüter. Şəkil əlavə elədik. İndi burada çox önəmli bir şey ortaya çıxır. Normalda biz home, insert və s. view. Bax, bura qədər lent tablarını görürdük. Şəkil əlavə eləyəndən sonra təzəsi gəldi. Format. Bu danışdığım hissə, hazırda danışdığım hissə ümumidir. Sırf bu şəkildən bağlı deyil. Bəzi obyektlərin Word-ə əlavə olunması zamanı sağ tərəfdən əlavə lent tabları açıla bilər. Onlara alət tabları deyirlər. Bax, bizim burada gördüklərimiz əsas tablardır. Main tab adlanır. Main tabs, əsas tablar. Bir də var tool tabs, alət tabları, köməkçi tablardır onlarda. İndi burada format görürsünüz yazılıb. Yuxarıda pixel tools yazıb. Şəkil alətləri, yəni şəkillə işləməkdən ötürü olan düymələr burada var. İndi biz normalda bu düymələrdən tam olaraq danışmırıq. Amma bəziləri var ki, modeldə var və mən onlardan şübhələnirəm, onlardan danışacağım. Yerdə qalan şeyləri də belə ingilis dilinin köməyi ilə zadından tutmağa çalışacaqsınız, əgər düşsə. İndi işimizi rahatlaşdırmaqdan ötürü ilk öncə belə eləyirəm. Bax, burada wrap text var. Bu mətn ilə şəklin qarşılıqlı təsirini nizamlayır. Bax, bunu belə hərəkət elətdirməyə çalışsanız, o qədər də rahat olmur işiniz. Çox çətin olur işləmək. Amma buradan gəlib kvadrat seçəsi olsanız, bundan sonra daha rahat şəkildə bu şəkli hərəkət elətdirə biləcəksiniz. Və bax, kənarlarından tuturam, balacalaşdırıram və istədiyim yerə aparıb qoyuram. Bax, çox səliqəli bir şəkildə də görünür. Belə. Və burada düzdür, köhnə modellərdə var bu sual, amma hər ehtimala qarşı göstərib. More layout, layout options var burada. Bura kesimdə belə bir pəncər açılır. Bax, köhnə suallarda bu çox gəlirdi. Ofis proqramlarının 2010-a gəlməmişdən əvvəl, lap 2012-2013-də zətdə deyirəm. Bu it olan hissə. Bax, buradakı it şəkili təmsil edir. Kənardakı xətlər də yazını təmsil edir. Məsələn, bizdə hal-hazırda budur. İkinci seçim, kvadrat olan versiya. Yəni, yazı bunu əhatiyə alsın. Əgər şəkil girintili çıxıntılısa, yazı da girintili çıxıntılı ola bilər və ya aşağıdan məsələn boşluq varsa, yazı onun içinə girə bilər və ya top and bottom var, aşağı və yuxarı bunu vurası olsaz, şəklin yanları boş qalır. Belə ortaya da qoya bilərsiniz. Bu tip nizamlamalar eləyə bilərsiniz. İndi gələk təzədən əvvəlki formatına qaytaraq. Rotate var məsələn burada şəkli döndərmək, fırlatmaq üçün istifadə eləyə bilərsiniz.
Crop var şəkili kəsmək üçündür. Belə tutub kəsə bilərsiniz. Məsələn, mouse-un görünməsini istəmirəm. Kənarda klik edəndən sonra gedir. Sonra da sürüşdürə bilərsiniz öz əvvəlki yerinə. Size bölməsidir bura və şəklin hündürlüyü eyni burada göstərilir. Sonra position var, mövqe. Bir dənə miqyası balacalaşdırım. Daha rahat bunu görə bilərsiniz deyə. Çox balacalaşdırım. İndi buna fikir verin şəklin yerinə. Mövqe, şəklin mövqeyi. Bax, şəkil səhifənin hansı istiqamətində yerləşsin. Bunu nizamlaya bilərsiniz. Tərcümə ilə və s. tutmaq olur normalda bunları. Arxa planı kəsmək var. Bu işıqlılıq, parlaqlıq effektləri və s. Rəng effektlərini buradan nizamlaya bilərsiniz. Fərqli effektlər, artistik effektlər var. Məsələn, suyun altında görünürmüş effekti və s. kimi şeylər verə bilirsiniz. Sıxmaq mümkündür, üslublarını dəyişmək mümkündür, fərqli formalara bunu gətirmək mümkündür. Və kənar xətlərini buradan qoya bilərsiniz. Məsələn, əhatə alınsın belə göy rəngdə xətlərlə. Biraz yaxınlaşdırım, görəcəksiniz. Bax, belə bu şəkildə çərçiviyə saldıq bunu. Bunun kimi müxtəlif əlamətləri əlavə edə bilərsiniz, effektlər və s. kimi bir çox şeylər var. Belə, bu format idi. Şəkil əlavə eləyəndən sonra açıldı. İndi gəlin digər bir düymə göstərəcəm mən sizə, amma ardıcılığını getmirəm. Pixeldən sonra gəlirəm bura, screenshot. Bu, ekran şəklini əldə eləməkdir. Mən kitabda çox istifadə eləmişəm. Misal üçün, Excel ilə bağlı tutaq ki, nəsə yazıram və ya Word ilə bağlı nəsə yazıram. Yandan bir dənə də Word və ya Excel açıram. Və belə bir şey təsəvvür edin. Excel-də, insert-də bu charts var, diagramlar. Bu hissənin şəkli lazımdır mənə. Excel-ə keçib bunu açıram, sonra qayıdıram Word-ə. Word-ə gələndən sonra düyməni işə salıram. Aşağıda screen clipping var. Screen clipping. Bunun üstünə vururam, gözləyirəm. Bu qayıdır gedir Excel-ə və ekran toranlaşır. Ekran toranlaşandan sonra bax, haranın şəklini istəyirəmsə belə oranı bax, qeyd edirəm, buraxıram. Və avtomatik olaraq bunu sənədə əlavə edir. Bu şəkildə axı yenə format açıldı. Və artıq üzərində işləyə bilərəm bayaqçı qayda ilə. Şəkil olsun, digər bir çox obyektlər olsun, onların hamısını delete və ya backspace düymələri vasitəsilə silmək mümkündür. Delete-lə də silmək olar, backspace-lə də silmək olar. İndi bax, bu da şəkil idi, bu da şəkil idi. İkisi də format açıb. İkisindən də sonra da format gəldi. Bir də var clip art. Kiçik təsvirlərlə işləməkdən ötürüdür. Bunun üstünə vuranda sağ tərəfdə clip art adında bir pəncərə açılır. Search hissəsinə heç nə yazmadan go düyməsini vurası olsaz, buradan simvolik kiçik təsvirlər sizə göstərir Word. Misal üçün, bax, məktəb avtobusu var. Bunu vurdum üstünə və gəldi düşdü bura. Artıq bunun üzərində işləyə bilərəm. Yenə format gəlir. Axı, bu da şəkildir. Ona görə hər üçün də format gəlir. Biraz daha fərqli formada bundan istifadə edə bilərsiniz. Clip art, gəldim bura. Search for hissəsinə yazıram car, avtomobil yazıram. Go deyirəm, axtar deyirəm. İlk öncə belə mənasız şeylər verir, amma biraz aşağıya doğru baxası olsaz, daha yaxşı təsvirlər də çıxacaq qarşımıza. Onu da üstünə vurmaqla belə sənədə əlavə edə bilərsiniz. Belə. Bu da şəkildə təbii ki, yenə format çıxacaq qarşımıza. Deməli, bax, burada ardıcılığı pozmaqda səbəbim var idi. Bax, bu da şəkildir, bu da şəkildir, bu da şəkildir. Ümumiləşdirib siz də öyrənsəz daha rahat olacaq. Hər üçündən sonra da format açılır. İndi artıq keçirik shape, figurlar. Həndəs figurlar. Buradan sadə bir şey əlavə edirəm, düz bucaqlı. Bunu götürəndən sonra, bax, ekrana gəlib double click eləyə bilərsiniz. Özü standart olaraq ölçü təyin edir və bunu yaradır. Və ya delete-i vurdum və ya gəlib buradan götürürəm, misal üçün, gəlib belə, bax, özüm çəkirəm. Lazım olan ölçünü özüm nizamlayıram. Bundan sonra yenə format açılır, amma bu biraz fərqlidir, təbii ki. Məsələn, yeni figurları çəkmək üçün insert shapes bölməsi var burada. Buradan figuru dəyişdirmək üçün imkanım var. Misal üçün, nə olsun bu? Oval olsun, tutaq ki, ovalla əvəz elədim bunu. Effektlər və s. verə bilərsiniz. İkinci bir figur çəkək. Buradan bir dənə də ox işarəsi çəkirəm. Belə bu şəkildə ölçüsünü biraz artıraq. Və effektlərə gəldim. Bunun rəngini də belə dəyişdirdim. Hal-hazırda artıq 2 dənə figurumuz var və figurlar üzərində işləyə bilərsiniz. Məsələn, oval arxa plandadır, fikir verirsinizsə. Ox ön tərəfdədir, oval arxa plandadır. Ovalı seçirəm və deyirəm ki, bunu önə gətir, forward. Bax, gətirdi önə və ya arxaya apar, backward deyirəm. Bu şəkildə obyektlərin üzərində işləmək mümkündür, bunların yerini dəyişmək mümkündür. Kontrol düyməsindən istifadə edib hər ikisini seçdim. Bax, bunu seçib, birini seçəndən sonra kontrol düyməsini vurub, o birisini seçə bilərsiniz. Və qrup düyməsi var, qruplaşdırmaq. Qrup düyməsi obyektləri bir obyektə çevirir, birləşdirir. Bax, hal-hazırda artıq bunları
Word bir obyekt kimi başa düşür. Və bunun üzərində eləyəcəyimiz əməliyyatlar artıq ümumi, hər ikisinə tətbiq olunacaq. Delete və ya backspace vasitəsilə silə bilərsiniz. Və əlavə olaraq bir iki şey də buradan göstərim, birdən qarşımıza çıxar. Fiquru əlavə eləyəndən sonra bunun kənarında olan nöqtələr var. Bu nöqtələrdən mouse vasitəsilə tutaraq bunların ölçülərini dəyişdirə bilərsiniz. Burada önəmli bir şey var. Əgər buradan tutsaz, bax, böyüdüb balacalaşdıranda mütənasiblik pozulur. Amma N uzunluq nisbəti qalsın istəyirsinizsə, shift düyməsi ilə bərabər belə künclərdən tutub balacalaşdıra bilərsiniz. Bu zaman N və uzunluq nisbəti dağılmayacaq. Və buralardan da dəyişə bilirsiniz, buradan tutub döndərə bilirsiniz. Amma xəttin üstündən tutsaz, yerini dəyişəcəksiniz və ya özün üstündən tutsaz. Yəni xəttdən tutub böyüdüb balacalaşdırmaq olmur. Bunu da yadda saxlayırıq. Bir dənə də əlavə bir şey göstərim mən sizə. Fiqurların içində, bax, ovaldır bu. Ovaldır. Yəni, tam dairə deyil. Amma siz tam dairə çəkmək üçün klaviaturadan shift-i sıxıb çəkə bilərsiniz. Shift-i sıxanda artıq avtomatik olaraq dairə yaradır. Və ya bu düz bucaqlıdır əslində. Bunu götürüb shift-i sıxıb çəkəsi olsanız kvadrat çəkir. Kvadrat gözlə görəndə tam kvadrata oxşamır bu. Monitor ola bilər, biraz fərqli göstərsin. Amma size bölməsinə baxın, 4.19, 4.19. Hündürlüyü və eni bərabərdir. Bax, əlavə məlumat kimi bunu da dedim və artıq Shapes-dən də sağollaşdıq. Növbəti düyməmiz Smart Art, ağıllı qrafika, ağıllı diaqramlar mənasına gəlir. Bunun üstünə vuranda müxtəlif diaqram tipləri artıq sizin qarşınızda açılacaq və burada başlayırsınız, hərəkət eləyirsiniz. Hər hansı bir diaqram formatını bəyəndiniz, seçdiniz və OK vurursunuz. Bundan sonra gördüyünüz kimi belə bu formada bir diaqram əlavə olunur. Buradan mətnləri daxil eləyə bilirsiniz. Bax, bu şəkildə. Və dizayn gəlir, format gəlir. Dizayn, məsələn, xarici görünüşünü dəyişmək üçün istifadə edə bilərsiniz. Obyektin. Bax, belə. Format. Mətnlərin üzərində işləmək, qutuların effektlərini dəyişmək və s. kimi əməliyyatları icra edə bilərsiniz. Smart Art Tools. Dizayn, format. Belə. Dizayn və formatı da yadımıza saxlayırıq. Delete vasitəsilə bunu da sildim. Və nəyimiz qaldı? Diaqramlar qaldı. İndi diaqramları qısa bir formada göstərəcəm. Amma diaqramlar bizim Excel-də danışacağımız bir obyektdir. Əsas Excel-də bunun haqqında danışacaq. İndi qısa bir formada. Diaqramların üstünə vururam. Və vurandan sonra Insert Chart adında bir pəncərə açılır. Buradan diaqramın tipini seçirəm. Bax, kolum, line, pie, bar, area kimi fərqli diaqram tipləri var. Dairəvi diaqramlar və maraqlı görünsün deyə 3D-ni seçirəm. 3 ölçülü bir dairəvi diaqram seçirəm. Və OK deyirəm. Word proqramı diaqram qura bilmir. Buna görə də gedir Excel-i köməyə çağırır. Bu texnologiyanın adı nədir? Ole. Proqram təminatında keçmişdik. Artıq praktik olaraq biz bunu görürük. Hal-hazırda Word proqramında Ole texnologiyasının köməyi ilə diaqram qururuq. Yəni Excel sayəsində. Və indi burada Sales-Sat yazıb şərt olaraq. Gəlin bunu dəyişdirək. Satış yazaq. Tutaq ki, burada telefon markaları var. Tutaq ki, Samsung olsun, məsələn, HTC olsun. Nə tər yazılırdı bu HTC? Belə yazılırdı. C yazılırdı. C. Hə, sonra məhkəmə yazıda verərlər. Buradan da nə olsun? iPhone olsun. Bunu da sildirəm. Bu da olmasın. Bunu hazırladıq. Bunu da belə tutaq yuxarıya doğru çəkək və diaqramımız gördüyünüz kimi hazırdır. Buradan da ədədləri dəyişdirək. Məsələn, 120 dənə bundan satılıb, tutaq ki, 60 dənə bundan satılıb, tutaq ki, 50 dənə də iPhone satılıb. Belə. Bunu da bir 80 eləyək çox oldu. Və dəyişdiyə uyğun olaraq gördüyünüz kimi sol tərəfdə artıq diaqramımız dəyişir. Bəzən soruşurlar ki, Excel-i yaddaşa verməliyəm, yoxsa yox, heç bir şeyə ehtiyac yoxdur. Word özü yadına saxlayacaq hər şeyi. X-i vurun, bağlansın, geçsin. Vəssalam. Bax belə, diaqramımız hazırdır. Rənglərini də mənə göstərir. Dizayn açılır, layout açılır, format açılır. 3 dənə enter açılır. Bunlar yadda saxlamalısınız. Amma buradan olan düymələr haqqında Excel-də danışacağıq. Çünki adətən diaqramla bağlı suallar Excel-dən gəlir. Xüsusi halda məlumat xarakterli bir şey demək istəyirəm sizə. Burada edit data var. Özünüzə lazım olar deyə deyirəm bunda. Edit data. Verilənləri dəyişdir. Tutaq ki, gördünüz ki, burada nə isə səhv yazmışsınız. Edit datanın üstünə vursanız, təzən Excel-i çağırır. Və tutaq ki, bu 60 yox, tutaq ki, olmalıymış 70 yazdınız.
avtomatik diaqram dəyişir. Bu da 50 yox, tutaq ki, olmalıymış, tutaq ki, 100 və diaqram avtomatik olaraq dəyişir. X-i vurduz və yenə qayıtdı Word-ə. Belə. Design, layout, format. Bəzi suallarda elə bunu soruşur ki, hansısa bir obyekti əlavə eləyəndən sonra hansı lent tabları açılacaq. Backspace və ya delete düyməsi vasitəsilə digər obyektlər kimi bunu da silə bilərsiniz. Və illüstrasiyalar bu qədər. Table qalıb, cədvəlimiz. Cədvəl çox önəmlidir. Həddən artıq önəmlidir. Hətta demək olar ki, ən önəmli olan düymələrdən biridir. Belə tək sadə görsənməyinə baxmayın. Problemli bir düymədir. Table. Tables. Ayrıca özünə ait bir lent qrupu var. Və table düyməsi. Üstünə vuranda aşağıdan belə bir siyahı çıxır. Yuxarı hissəyə baxın, insert table deyir. Cədvəl əlavə elə. Və buradakı kvadratların üstündə aşağıya doğru gəlməklə sətirləri sağa doğru getməklə də sütunların sayını təyin edə bilərsiniz. Hər hansı bir formada bir ölçünü təyin edəndən sonra sol düyməni klikləyirsiniz və cədvəlimiz hazırdır. Bu cədvəl əlavə eləməyin birinci yolu. Cədvəli sildim. Davam edirəm. Table-ın üstünə gəlirəm və aşağı tərəfə doğru düşəndə burada insert table düyməsini görürsünüz. Bunun üstünə klikləyirəm və eyni adlı bir pəncərə açılır. Pəncərənin aşağı hissələri hələ ki lazım deyil, sonra danışacağam bunlarla bağlı. Number of columns hissəsinə sütunların sayını, neçə sütun olsun? 4 sütun olsun. Number of rows bölməsinə sətirlərin sayını, məsələn 20 dənə sətir olsun yazıram və OK vururam. Təyin elədiyim ölçüdə cədvəli avtomatik olaraq yaradır. Bunu da sildim və davam edirik. Aşağıya doğru düşəndə burada bir dənə draw table, heç xoşlamıram bu komandanı, adında bir düymə var. Bunu seçəndə bizə qələm verir, karandaş. Götürsən, başlayırsan belə paintdə şəkil çəkin kimi cədvəl çəkirsən. İndi bunu da ləğv eləyim. Nə olduğunu yadda saxlayın, amma belə çox da istifadə olunan bir şey deyil. Və Excel. Gəldik növbəti olay texnologiya məsələsinə. Bax, Word-də cədvəl qurmaq istəyirsən, amma həmin cədvəlin içində çoxlu hesablamalar var. Word-də hesablaya bilmir. Yəni, professional səviyyədə Excel kimi bacarmır bunu təbii ki. Ona nə edirsən? Excel cədvəli Word-ün içində əlavə edirsən. Yenə olay texnologiya sayəsində artıq Word-ün içində Excel cədvəli yerləşdirmiş olursan və yuxarıda açılan düymələr artıq Excel-ə aid düymələrdir. Fikir verin, Word deyil. Home, Excel-in home-udur bu. 2019 dimin modeli belə bir formada pəncərənin şəklini çəkib və bizdən soruşurdu. Şəklə əsasən təyin edin, hansı texnologiyadan istifadə edilmişdir və görünən düymələr hansı proqrama aiddir. Oli texnologiyası, görünən proqram düymələr isə Excel-ə aiddir. Yəni Word-dən Excel-ə keçmişik. Excel-i keçəndən sonra artıq bu sizin üçün rahat bir sual olacaq. Olayın da başa düşdüyümüzə görə. Yaxşı, bunun üstünlüyü nədir? Bax, bura bir dənə 120 yazıram, bura tutaq ki 60 yazıram, bura tutaq ki 80 yazıram, bura 12 yazıram, bura tutaq ki 67 yazıram və s. Və bütün bu ədədləri toplamaq lazımdır. Mənə Word-də bunu eləyə bilmərəm, kalkulyatorda istifadə eləmək istəmirəm və ədədlər daha çox da ola bilər. Excel-də bunu düsturlar vasitəsilə eləyə bilirik. Excel-i keçəndə düsturlardan danışacağam, hələlik sadəcə bir nümunə olaraq. Bax, sadəcə bir düstur yazdım və avtomatik Excel bunu hesabladı. İndi səliqəsiz formada yazmışam. Təbii ki, cədvəlimiz daha səliqəli, daha düzgün bir formada olacaq biz hazırlayanda. Və hər şey tamam olandan sonra kənarda mouse-u klikləyirsən və cədvəl qalır Word-də. Excel-in xüsusiyyətlərini istifadə edib bunu biraz da səliqəyə salmaq olar, əlbəttə. Amma onlar haqqında Excel-də danışacaq. Backspace düyməsini vurdum və ya delete. Bu cədvəldə silmiş oldum. Davam edirik. Ən axırda hazır cədvəl üslubları var. Sürətli şəkildə bir cədvəl qurmaqdan ötürü burada olan üslublardan da istifadə eləyə bilərsiniz. Deməli, gəldik. Şablonlar var gördüyünüz kimi burada. Bu biraz çətin açılır. Buradan bax, belə fərqli-fərqli üsluplar və s. çıxır qarşımıza. Kalendar formaları. Məsələn, buradan Yunan əlifbası var. Seçdim bunu, əlavə elədim. Bax, alfabet də, qamma və s. belə Yunan əlifbasını yerləşdirdi burada. Belə, bu cədvəl və onun alt əmrləri idi. Amma hələ təzə başlayırıq. Bax, hər hansı bir şəkildə bir cədvəl əlavə edirəm. Cədvəli əlavə edəndən sonra Table Tools başlığı altında Design və Layout tabları çıxacaq qarşıma. Design onun xarici görünüşü ilə bağlıdır. Layout isə tərtibatdır. Və başlayırıq artıq cədvəllər üzərində.
bəzi hissələrə, bəzi əməliyyatlara baxmağa. Dizayn bayaq dediyim kimi xarici görünüşünün bağlıdır. Buradan hər hansı bir üslub təyin edəcəm, seçəcəm və misal üçün belə bir üslub və ya belə bir üslub ola bilər. Bax, cədvəlim artıq biraz daha fərqli bir formadadır. Cədvəli biraz da böyüdək, belə bir şəkildədir. Cədvələ üslub verəndən sonra sol tərəfdə table styles options-dan istifadə edib bu üslub üzərini dəyişdirə bilərəm. Məsələn, başlıq sətri görünməsin. Başlığı görsünüz, birinci sətri fərqli göstərib. Fərqli göstərməsin deyə bilərsiniz. Və ya cəm total yeri aşağıda yekun yerləri ayır deyə bilərsiniz. Və ya bax bu ağ boz bir-birindən fərqləndirib, bunlar olsun, olmasın, birinci sütun fərqli olsun, olmasın deyə bilərsiniz və s. Bunun kimi nizamlamalarımız var. İndi gəldik cədvəlin əvvəlki formatını bərpa elədik və keçirik sağ tərəfə. Sağ tərəfdə kölgə var. Müəyyən önəmli olan tutaq ki, məlumatlar bu hissədə və ya burada yazılıb, bunları qeyd eləyəndən sonra onları rəngləyə bilərsiniz. Bax, bu şəkildə. İçini rənglə doldura bilərsiniz, başqa bir sözlə deyəsə olsaq. Xətlər hissəsindən istifadə edib, xətləri götürmək, qoymaq, hər hansı xətləri yığışdırmaq mümkündür. Biraz miqyası artırım. Bax, kursorun yerinə fikir verin. Misal üçün, gəlib deyirəm ki, buradan, məsələn, left border, sol tərəfdəki xətti olmasın bunun. Bax, soldakı xətti götürdü. Normalda bu xətt buradadır, sadəcə görünməz eləyir onu. Ctrl Z-dən qaytardım. Və sağ tərəfdə borders var, xətləri çəkmək üçün olan bir hissəmizdir. Və buradan nə edə bilərik? Yuxarı hissəyə gəlirəm ilk öncə, bu xətlərin stilidir gördüyünüz kimi. Bax, xətlər necə olsun, necə olsun? Məsələn, belə bu tip olsun, bir qalın, bir nazik. Qələmi götürdü, bax. Aşağıya gəlirəm, xətlərin qalınlığı, bax, 3 punkt təklif edir və ya 4-6 punkt belə seçimlər var. Elə 3 punkt olaraq qalsın. Bayaq shiftin ölçüsündən danışanda punkt demişdik. Bax, qısaca belə yazılır, point, pt olaraq yazılır. Shiftin ölçüsü, xəttin qalınlığı pointlə ölçülür. Və gəldik qələmin rənginə. Burdan da nə olsun, məsələn, nə olsun, green, yaşıl olsun. Bunu seçdim və fikir verin, draw table aktivdir. İndi bu vəziyyətdə gəlib bu üst xətti belə çəksəm, üstündən geçsəm və tutaq ki, bu kənar xətləri də belə bu şəkildə artıq biraz kənardan getdim deyə belə bir şey oldu. Bax, bu xətləri təyin elədiyimiz stil, ölçü, qalınlıq, yəni və rəngə uyğun olaraq çəkəcək. Sağda olanda bu erezdə pozandır, təbii ki. Bunu da götürüb belə poza bilirsiniz. Belə. Və ya, bax, belə bir cədvələ əhatə alsaz, bütövlükdə cədvəl gedəcək, rəqb olunacaq. Biz danışdıq dizaynla. Əsməlim. Bəli. Bütövlükdə o seçdiyiniz şeyləri tətbiq edə bilməzdir. Bir-bir üstün lazımdır. Bütöv cədvələ tətbiq eləməkdir siz. Bütün cədvəlin xətlərinə. Hamısı rəngini eyni vaxtda olur. Olur. O da mümkündür. Baxaq görək, border and shading. Buradan xətlər bölməsinə gəldik. Bütün xətlərə dedik. Üslublarını, məsələn, bunu seçdik. Bax, hər şeyi və okey. Belə deyirsiniz. Əlim. Ha, yəni olur, amma bilmirəm, bu yaxşı bir görüntü oldu yoxsa yox. Burada gəldik, border, xətlər və kölgə, border hissəsindən, bax, all var burada, hamısı. Bunu seçirik və bundan sonra stillər, rəng, qalınlıq, burada da ön baxış verir bizə. Və ya qutu deyə bilərsiniz, ancaq kənarları belə olsun deyə bilərsiniz, okey deyə bilərsiniz, onda da belə bir şey deyəcək. İndi yenə bir təzə bir cədvəl əlavə eləyək və keçək layout-a, tərtibat, düzən. Select ilk olaraq, seçmək. Seçmək cədvəli və ya xananı seçmək. Kursorun yerinə bir dənə diqqət eləyin. Gəldim bura, bax, xananı seçdirəm, xananı seçdi. Davam edirəm, aşağı tərəfdə sütunu seçdirəm, bütöv sütunu seçir və davam edirəm, row sətri seç, kursorun olduğu sətri seçir və select table. Cədvəli seçilir. Bu arada, bütöv cədvəli seçməkdən ötürü cədvəlin sol tərəfindən baxan 4 başlı bir ox var burada, görürsünüz. Bax, onun üstünə klik eləyəndə bütün cədvəli seçir. Və başqa bir düymə də göstərim elə, düymələrdən, cədvəlin üstündəki düymələrdən söhbət getmişkən, cədvəlin sağ aşağı küncündə diqqətlə baxsanız, bir dənə balaca kvadrat var. Həmin kvadratın üstünə gələndə, bax, kursor belə 2 başlı ox formasını alır. Baxın, bax, buradan belə tutub
cədvəlin ölçülərini dəyişdirə bilərsiniz. İndi cədvəl balacadır və mən istəyirəm ki, bu, məsələn, mərkəzdə olsun. Bu dörd başlı oxdan tutub bunu belə yerində dəyişdirə bilərsiniz. Bu da belə. Klaviaturadan, daha doğrusu mouse vasitəsilə eləyə biləcəyimiz bəzi əməliyyatlar. Select-də baxdıq. View grid lines tor xətlərini göstərir. Bu çox önəmli bir şey deyil, amma bəzən işə yarayır bu da. Bax, tutaq ki, gəlib cədvələ belə bir stil vermişsiniz. Bəzən stilləri verəndə xətlərdən bəziləri görsənmir. Məsələn, sütun sərhədləri görsənmir. Layout-a gələsə olsanız, tor xətlərini göstər deyəsə olsanız, bax, sütunların sərhədlərini belə qırıq-qırıq xətlərlə bizə göstərir. Hətta elə stillər var ki, onlarda heç sətir sərhədləri də olmur. Siz buradan göstər deyəsə olsanız, bax, sətir və sütun sərhədlərini bizə göstərir. Qırıq-qırıq xətlər, bilmirəm, görə bilirsiniz, yoxsa yox. Bu şəkildə bizə göstərir. Və bunu ləğv eləyək, buradan qaydaq, cədvəlimizin standart formasını bərpa eləyək və gəlirik növbəti properties düyməsinə. Properties düyməsinin üstünə vuranda table properties adında bir pəncərə açılır. Bu pəncərədən mətin ilə cədvəlin qarşılıqlı vəziyyətini təyin edə bilərik. Row və kolom hissəsindən də sətir və sütunların ölçülərini nizamlamağımız mümkündür. Hər hansı bir sətrin üzərində olan zaman xüsusi hündürlük deyib sətrin hündürlüyünü nizamlaya bilərsiniz. Normalda özü avtomatik olaraq sətirlərin hündürlüyünü düzəldir, nizamlayır. Amma siz hər hansı bir sətir üçün, məsələn, bax, burada sətirlər üzrə hərəkət edirəm və hər hansı bir xüsusi bir hündürlük buna təyin edə bilərsiniz. Belə bir şey, 3 cm verdim. Heç yaxşı bir şey olmadı, nəysə. Və gəldik, eyni şey təbii ki, sütunlar üçün də eləmək mümkündür. Xananın tərkibində mətnin istiqaməti ilə bağlı yuxarıdan, mərkəzi hissədən və ya aşağıdan yazılsın bunun kimi bir müəyyən dəyişiklər eləyə bilərsiniz. Ümumiyyətlə, properties pəncərəsidir, xüsusiyyətlər pəncərəsi. X-i vurduq, buradan da çıxdıq və gəlirik row and columns, length qrupuna. Kursoru hər hansı bir hissəyə qoyandan sonra delete düyməsinin üstünə gəlməklə delete cells, xananı sil, delete columns, sütunu sil, row, sətri sil və delete tables deyə bilərsiniz, bütün cədvəli sil deyə bilərsiniz. Demək, 4 dənə silmə formatımız var. İndi belə bir şey göstərim mən sizə. 1 yazıram, 2 yazıram, 3, 4 və 5. Bunları yazmaqda səbəbim var, məqsədim var daha doğrusu. İstəyirəm ki, burada 5 dənə sətir olduğunu konkret olaraq görəsiniz. İndi, bax, bu 3 yazılan yer var. Yani kursoru qoyuram 3-cü sətrə və gəlirəm bura və delete rows deyəcəm, sətri sil. Və gördüyünüz kimi artıq, bax, 1, 2, 4, 5 oldu. Demək ki, ortadan sətri qopardır, atır, amma cədvəl 2 ayrı cədvəl formasında qalmır, birləşir. Ctrl Z-lə qaytardım geri. Və eyni şeyi sətirlərə də eləyə bilərsiniz. Təbii ki, delete table deyəndə bütövlükdə cədvəli silmiş olacaq. İndi silməklə bağlı önəmli şey. Bunlar düşə bilər. Klaviaturadan icra edəcəyimiz əməliyyatlardır bunlar. Bax, bütöv cədvəli və ya cədvəlin bir hissəsini seçəndən sonra klaviaturanın delete düyməsini vurası olsanız, cədvəlin içində olan bütün məlumatlar silinəcək. Təzdən bir dənə deyirəm. Bütöv cədvəli və ya cədvəlin bir hissəsini seçəndən sonra delete düyməsini vurası olsanız, seçilmiş hissənin məzmunu, tərkibi, yazıları silinəcək. Amma bütöv cədvəli və ya cədvəlin bir hissəsini seçəndən sonra backspace düyməsini vurası olsanız, bu zaman seçdiyiniz hissə bütövlükdə silinəcək. Bax, bunu da yadda saxlayırsınız ki, kitabda cədvəllərlə iş adında ayrıca bir bölmə var. Orada bütün klaviatura kombinasiyaları, klaviatura əməliyyatları bir-bir göstərilib, oradan da mütləq şəkildə baxmaq lazımdır. Yenə növbəti bir cədvəlimizi əlavə edirik və layoutla davam edirik. Bax, sətir və sütun əlavə etmək var. Hər hansı bir, yenə bayaq kimi 1, 2, 3, 4 və 5 yazıram. İkinci sətrə gəlirəm. İkinci sətrə gəlirəm. Bax, insert below, əvvələ insert rows, sətirdən yuxarıya bir sətir əlavə eləmək. İkinci sətrə fikir verin, kursor oradadır. Və yuxarıya sətir əlavə elə deyəndə, özündən üst tərəfə, 1 ilə 2 arasında bir sətir əlavə edir. Bunu soruşa bilər. Və aşağıya əlavə elə deyəndə, 2 ilə 3-ün arasına bir sətir əlavə edir. Və sol tərəfə sütun əlavə elə deyə bilərsiniz. Eyni zamanda sağ tərəfə sütun əlavə elə deyə bilərsiniz. Bunu şəkillə versələr, rahat bir şəkildə təyin edə biləcəksiniz. Məntiqlə fikirləşib, vəziyyətdən çıxa biləcəksiniz. Keçirik növbəti hissəyə. Merge birləşdirmək və bölmək kimi komandalarımız var burada. İndi bunlara baxırıq. Tutaq ki, cədvəlin yuxarısında bir cədvəlin başlığını, nəsə ümumi məlumat yazmaq istəyirsiniz və sizə biraz geniş bir ərazi lazımdır. Bu zaman yuxarıda olan xanaları birləşdirəndən sonra merge cells xanaları birləşdir deyə bilərsiniz və nəticədə xanalar birləşib böyük bir xana
əmələ gətirəcək. Əgər xananı bölmək istəsəz, yenə həmin birləşmiş xanalara tətbiq eləyəcəm. Split cells deyə bilərsiniz və bunu neçə yerə bölmək istəyirsiniz? Məsələn, neçə sütun olsun? 4 sütun olsun deyirəm və neçə sətir olsun? 2 sətir olsun deyirəm və OK sıxıram. Bundan sonra da artıq görəcəksiniz ki, seçilmiş hissə təzədən bölündü. Mən onu bunu elə böldüm ki, təzədən əvvəlkinə oxşasın. Bir də split table var. Cədvəli iki ayrı cədvələ parçalayır. Bölür. İki yerə bölür. Bir dənə göstərim. Bax bu şəkildə. Ctrl Z-lə qaytardım. Və cell size xanaların ölçülərinə gəldik. Sağ tərəfdə bax xanaların hündürlüyü, daha doğrusu sətirlərin hündürlüyü, burada 0.27 cm və sütunların eni 4.35 cm verilib. Bax bunu özü standart verir. 0.27 cm. Word-ün versiyalarından asılı olaraq dəyişə də bilər hətta. Aşağıda olanlar isə sütunların sayından və istifadədiyiniz vərəqin ölçülərindən asılıdır. İndi normalda vərəqin kənar boşluqları və s. hər şeyi nəzərə alır və mümkün olan, yəni bizə ayrılmış, yazı üçün ayrılmış, cədvəl üçün ayrılmış sahəni 4 sütun dediyimizə görə 4 yerə bölür və 4.35 cm-lik hər sütuna en qalır. Və təbii ki, sütunların sayını artıranda bu göstərici dəyişəcək avtomatik olaraq. Sağ tərəfdə olan düymələr isə sətir və sütunların ölçülərini bərabərləşdirmək üçündür. Bərabərləşdirmək. Birazdan bunları da göstərəcəm. Amma ondan əvvəl AutoFit düyməsi var burada. Onunla bağlı danışmalıyam. Başlayaq. Bura biraz uzun bir məlumat. O birisi xanalara isə nisbətən qısa məlumatlar daxil edirəm. Bu da uzun olsun biraz. Və bundan sonra gəlirəm bura AutoFit. AutoFit content məzmununa görə sıx deyirəm. Və bunu vuranda hər bir sütun içində olan məlumata uyğun bir ölçüyə gəlir. Əgər bundan sonra burada olan məlumatın həcmini artırsaz, görəcəksiniz ki, sütun da buna uyğun olaraq genişlənir, böyür. Silsəz, balacalaşacaq. Burada belə bir dənə komanda var. Fix kolum. Sütunların enini fix elə, sabitlə mənasında, sabitlə. Əgər bunu vursaz, yaz yazanda artıq sütunlar böyüməyəcək. Sütunlar böyüməyəcək. Bir də var burada AutoFit Window, pəncərəyə uyğunlaşdırmaqdır bu da. Yəni, içərdəki məlumatlar az olsa belə, pəncərəyə uyğunlaşdır. Yəni, yazı sərhədinə bax və səhifənin icazə verdiyi ölçüdə cədvəli böyük mənasına gəlir. Belə, bunu da silirəm, cədvəli dağıtmışıq deyə təzə bir cədvəl yaradacağım və davam edirik. Burada sətir və sütunların ölçülərini bərabərləşdirmək var, bölüşdürmək. Bax, əlavə olaraq klaviaturadan icra edəcəyimiz əməliyyatlar siyahısında sətirlərin xətlərinin üzərinə gəlib mausun sol düyməsi ilə tutaraq, bax, sətirlərin ölçülərini, eyni zamanda sütunların genişliyini, bax, belə nizamlaya bilərsiniz. İndi hal-hazırda sətir və sütunların ölçüləri fərqlidir. Bəzi sütunlar geniş, bəziləri dardır, eyni cür sətirlərin də bəziləri hündürlüyü çoxdur, bəziləri azdır. Əgər siz sətirlərin hündürlüyünü bərabərləşdirdirsəz, bu zaman bütün sətirlər eyni hündürlüyə bərabər olacaq. Eyni şeyi sütunlar üçün də eləyə bilərsiniz. Bütün sütunları bərabərləşdirir. Elə bil ki, böyüklərdən alır, kiçiklərə paylayır. Bunun kimi bir şeydir. Xanaların içində bir məlumat yazandan sonra xananın içindəki məlumatın yerini buradan gördüyünüz kimi dəyişdirə bilərsiniz və text direction-dan məlumatın yazılma istiqamətini müəyyənləşdirə bilərsiniz. Cell margins vasitəsilə, bax, buradakı yazı, sərhəd, kənar xətlər var, bunlara nə qədər yaxın olsun və s. bunun kimi nizamlamalar eləyə bilərsiniz ki, bu dərinliyidir, gözləmirəm oradan sualın gələcəyini. Sağ tərəfdə isə data var. Data. Data hissəsində sort var. Sort bayaq baxdığımız sortdur, danışmayacağım ondan. Məsələn, burada adamların adları var, bu hissəni belə seçib, sort deyib, əlif vasitəsi ilə onları düzə bilərsiniz. Və indi gəldik növbəti bir düyməmizə. Convert to text. Bu deyir ki, mətni cədvəldən çıxart. Bax, bu komandanı icra eləsəz, yazını saxlayıb cədvəlin xətlərini silir. Amma mövqələrini saxladım fikir verəsə olsaz. Ctrl Z-lə də qaytaram bunu. Və sağ tərəfdə formula var. Formulanın sadəcə burada olduğunu yadda saxlayın. Biz düsturlarla bağlı Excel-də danışacağıq. Çox sadə, bəsit düsturlar bu düymə vasitəsilə yazıla bilər. Formula düyməsi vasitəsilə yazıla bilər. Bu da belə. Göstərmək istədiyim bir dənə də düymə var. Repeat header row. Başlıq sətirlərini təkrarlat. Əslində, mahiyyətini bilsəz bəsdir. Sadəcə fikirləşirəm ki, bəlkə gələcəkdə işimizə yarayar. Ona görə göstərmək istəyirəm.
Belə bir şey, biraz böyük bir cədvəl hazırlayacağım. Number of columns 5 və 70 tane de sətir olsun deyirəm. OK düyməsini vururam. Bax, indi bu cədvəl belə uzan-uzana getdi. Yəni, çox da uzanmadı, nəysə. Daha böyük de ola bilərdi. İndi gəldik bura. Bu cədvəlin, tutaq ki, burasında işçilərin sıra nömrəsini, burasında adını, bu hissədə soyadını, buradan da vəzifəsini, buradan da əmək haqqısını yazacaq. Amma bu cədvəl belə uzun-uzun getdiyinə görə mən istəyirəm ki, hər səhifənin başında həmin məlumatlar görsənsin. Hər bir səhifədən ötürü də bir-bir yazmaq istəmirəm. Bu zaman nə indirəm? Bu zaman burada repeat header row var ya, bu düymədən istifadə edirəm. Soluğundur. Niyə soluğundur? Kursoru bura qoymalıyam. Kursoru birinci sətrə qoyandan sonra düymə aktivləşəcək. Və repeat header row deyəsə olsanız, artıq görəcəksiniz ki, hər bir səhifənin başında, yuxarısında həmin məlumatlar görsənir. Hətta siz bunu gəlib buradan formatlaşdırası olsanız, məsələn, bold mərkəzdən yaz, böyük yaz, məsələn, rəngi qırmızı olsun deyəsə olsanız, görəcəksiniz ki, bütün hər yerdə həmin format yarandı avtomatik olaraq. Bu da yaxşı bir xüsusiyyətdir. Bunu da sildim və keçirik daha önəmli bir hissəyə, daha önəmli olan bir hissəyə. Yenə klaviaturadan bəzi əməliyyatlarə baxacaq. Cədvəli 1, 2, 3, 4 və 5 olaraq yenə sətirlərini nömrələdim. İndi çox diqqətli olursunuz. Kursoru cədvəlin üstündə hər hansı bir yerdə yerləşdirirəm. Və klaviaturadan tab düyməsini sıxacam. Tab. 1, 2, 3 belə ardıcıl sıxıram. Və kursora fikir verin. Hər dəfə bir sağdakı xanaya keçir. Sətir qutarandan sonra düşür aşağı və aşağıdan başlayır, davam edir. Bir dənə də yuxarıdan göstərim. Bax, qoydum bura. Tabı vururam. Getdi. Yolu qutardı, düşdü aşağı. Aşağıdan davam edir. Bax, belə sətir-sətir soldan sağa və altdakına. Soldan sağa və altdakına gedir. İndi önəmli olan hissəyə gəldik. Hal-hazırda kursor sonuncu xananın daxilindədir. Bəs bu vəziyyətdə tab düyməsini vursam nə baş verər? Bax, artıq bunun gəzəsi yeri yoxdur. Bu vəziyyətdə tab düyməsini vursam, təzə bir sətir əlavə edir. Çox-çox-çox önəmlidir. Əvvəl qəbulada düşüb, ona görə mütləq yadımıza saxlayırıq. Və tab düyməsini belə sıxıb saxlayası olsanız, belə cədvəlin sətirlərini avtomatik yarada-yarada özü gedir aşağıya doğru. İndi, bax, bu hissəyə çox-çox-çox diqqətlə qulaq asırsınız. Bax, kursoru həm burada yerləşdirə bilərsiniz, sonuncu xananın içində, həm də burada çöldə yerləşdirə bilərsiniz. Çöldə. Çöldə yerləşdirəndə enter vurub eləyirdik. Enterə gələcəm. Hələ ki, tabla danışaq. Qarışmasın beyniniz. Bax, kursoru burada qoymaq olar. Burada qoymaq olar. İndi çöldədir. Diqqətlə baxsanız, görəcəksiniz. Bax, bu vəziyyətdə yenə tabı vursanız, yenə sətir əlavə edir. Gördüyünüz kimi, bura. Silirəm bunu. İndi bir də təzədən. Bax, burada və burada kursoru qoysanız, tabu vursanız yeni sətir əlavə edir. Yaxşı, sual oluna bilər. Birinci sətrin axırına bəs kursoru qoyub tabu vursam nə olar? Baxın, nə olur? Düşdü içəri, başladı gəzməyə. İkinin axırında yenə eyni cür. Demək ki, ancaq və ancaq sonuncu xananın içində və çölündə olan zaman tab yeni sətir əlavə edəcək. Bax belə. Keçdik digər məsələyə. Yaxşı, kursoru, misal üçün, bura, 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 məsələn, hər hansı birinə yerləşdirib yeni sətir əlavə eləmək istəsəm, nəyini edəcəm? Gəlin, belə eləyək. Bax, bu ikinci sətir var. İkinci sətirin axırına kursoru qoyaq. Bax, burada olan zaman, əgər ikinin aşağısına yerinə diqqət edin, yeni sətir əlavə eləmək istəyirsinizsə, enter vurmalısınız. Gördünüz? Bax, iki ilə üçün arasında boş sətir. Məsələn, dördüncü sətirə gəldim, qoydum bura, enter. Bax, dörddən aşağıya, boş bir sətir. Axırıncıya gəldim, enter, boş bir sətir. Praktika eləməlisiniz bunu rahat bir şəkildə yadda saxlamaq üçün. Həmçinin bu delete və backspace məsələlərini də yadda saxlayın. Delete-i vuranda içi, backspace düyməsini vuranda isə bütövlükdə cədvəli seçmişsinizsə, bütöv cədvəlin hamısı silinmiş olacaq. Hamısı silinmiş olacaq. Belə. Baxaq görək cədvəlindən bağlı nə qaldı? Önəmli olan klaviaturaya dedik. Və son bir əməliyyat. Cədvəlin içinə bəzi məlumatlar yazıram. Qeyd edirəm. Bayaq dedim, delete-i vuranda içi silinir.
Ctrl Z ilə qaytardım. Backspace-i vuranda bütövlükdə silir. Bir də bunu Shift ilə birlikdə delete-i vururam. Shift delete. Backspace-in eyni şeydir. Kitabda var. Insert Length tabı adındakı mövzudan sonra cədvəllərlə iş adındakı mövzu gəlir. Orada bu design layout açıldan bayaq cədvəl əlavə eləyəndən sonra. Bax, bütün tablar göstərilib şəkil olaraq, birdən şəkilli sual gəlsə və klaviatura düymələri də eyni formada bir-bir izah olunub. Mən indi əlimdən gəldiyi qədər göstərməyə çalışdım. Amma bir dənə şey yaddan çıxıb. Bax, burada cədvəli əlavə edən zaman, burada bir dənə düymə var, Convert Text to Table. Mətni cədvələ sal düyməsi. Bayaq bunu göstərməyi unutdum. Və solğun vəziyyətdə de fikir verirsə olsaz. Deyir ki, mətni cədvəlin daxilinə yerləşdirmək. Mətni cədvələ əlavə elə, cədvəlin içinə yerləşdir. Nəsə belə bir şey. Və ya cədvələ çevir, deyə bilərsiniz. İndi gəlin belə eləyək. Bax, burada iki dənə abzas var. Hətta gəlin bunu bölək üç abzas eləyək, daha mənalı olsun. Bu üç dənə abzası qeyd eləyirəm. Qeyd eləyəndən sonra gəlirəm, bu düymə artıq aktivləşib. Convert text to table deyirəm. Və normalda, bax, buradan paragraf seçilib. Tabları vurduğum yerə görə böl deyə bilərsiniz. Nöqtəli vergülə görə və ya hər hansı digər bir simvola görə böl deyə bilərsiniz. Mən paragrafa görə böl deyirəm. Paragrafa görə böl deyəndə avtomatik olaraq number of rows hissəsini qaraldır. Və deyir ki, burada 3 dənə paragraf var da, 3 dənə abzas müdaxilə eləmə. Və burada OK düyməsini vurası olsaz, hər bir abzas yeni bir sətirdə yerləşəcək. Hər bir abzas yeni bir sətirdə yerləşəcək. Bu da belə. Müəyyən qaydalar çərçivəsində, müəyyən seçimlər əsasında mətni cədvələ salmaq idi. Bu da. Belə. Beləliklə, table, cədvəllər haqqında da olan hissəni yekunlaşdırmış olduq. Və istəyirəm ki, əgər çox yorulmamısınızsa, bu üç dənə düymə var. Link, bookmark və cross reference. Bundan danışmayacağım onu da. Yerin yadda saxlayasınız. Bu üç dənə düymə də danışım, sonra yekunlaşdıraq bu günlük. Hiperlink nədir? İnternetdə hər hansı bir məqalə oxuyanda görürsünüz ki, bəzi sözlərin altında rəngi fərqli deyil, göy, mavi rənglərdə olur adətən və altından da xətt çəkilir bəzi hallarda. Onun üstünə də mausu aparanda əl işarəsi çıxır. Yəni, bu o demək ki, o sözün içində link var və üstünə klikləyəndə sizə harası aparır. Bax, eyni şeyi Word proqramında da eləmək mümkündür. Bəs bunu necə eləyirsiniz? İndi ondan danışaq. Deməli, tutaq ki, texniki təminatla bağlı YouTube-da video yerləşdirmişəm və istəyirəm ki, bu sözün üstünə klikləyəndə həmin videoya keçəsiz. Gedirəm YouTube-a, həmin videonun linkini kopyalayıram. Kopyalayandan sonra gəlirəm, hiperlinkin üstünə vururam. Belə bir pəncərə açılır. Yuxarı tərəfdə text to display yazılan hissədə bax, texniki təminat hardware seçdiyim hissəni göstərir. Yəni deyir ki, ekranda deyir, bu mətn görsənəcək. Və adres yerinə o kopyaladığım linki yapışdırıram, indi heç nə kopyalamamışam. Məsələn, Google-u yapışdıraq, Google-a keçsin. Və kopyaladığım videonun linkini də yapışdırıram bura. Bundan sonra OK düyməsini vururam və bu sözə link verilir. Amma linkləri daha fərqli formalarda verə bilərsiniz. Məsələn, sənədin hər hansı bir hissəsinə və ya kompüterin yaddaşında olan başqa bir sənədə keçid verə bilərsiniz. Elektron e-mail adresinə keçid verə bilərsiniz. Çoxlu şey eləmək mümkündür. Dərinliyinə çox getməyəcəm yenə də və siz sadəcə yadda saxlayın ki, internetdə keçid vermək olar, kompüterin yaddaşında olan hər hansı bir fayla keçid vermək olar və s. Və OK düyməsini vururam. OK düyməsini vurandan sonra artıq internetdə gördüyünüz həmin görüntü yaranır. Rəngi dəyişdi və altından xətt çəkildi. Amma belə bir şey var. İnternetdə bunun üstünə gedən kimi əl işarəsi çıxır. Burada çıxmır. Baxın. Bunun üstünə gedəndə deyir ki, kontrol düyməsini kliklə, kontrol düyməsini sıx sonra kliklə deyir. Və kontrol düyməsini sıxanda bax, əl işarəsi əmələ gəlir artıq. Demək, burada diqqətli olmalısınız. Birdən soruşub eləyərlər. Kontrol düyməsini sıxırsan və linkin üstünə vurursan Word proqramında və avtomatik səni hara yönləndiribsə, gedir ora. İndi bir dənə də başqa bir şey göstərim mən sizə. Tutaq ki, burdan hər hansı bir söz və ya bir neçə söz seçdim və hiperlink dedim. Bu dəfə fərqli bir şey deyəcəm. Buraya heç bir şey yapışdırmayacağım və burada bir dənə proqram, məsələn, klaviatura proqramı var. Bunu seçib OK deyirəm. İndi fikir verin. Gəlirəm bura, kontrol sıxıram, klikləyirəm bunun üzərində, pəncərəni təsdiqləyirəm və gözləyirəm. Mən klaviatura proqramına keçid vermişdim və bayaqki nə idi? Bayaqki internetə keçid idi. Məsələn, internet olmasa işləməyəcək. Bu
kompüterin yaddaşında olan hər hansı bir proqrama keçid idi və klaviatura proqramı artıq ekranda göründü. Ümumiyyətlə, yadda saxlayın ki, bu üsulundan başqa bir Excel faylı olsun, başqa bir faylı olsun, hər hansı birinə də keçid vermək mümkündür. Bookmark əlfəcin. Əlfəcin. Kitabın daxilində işarə qoymaq. Bədii ədəbiyyatlarda karton olur, nazik. Harada qalmışıqsa oraya yerləşdiririk. Bax, həmin şeydir. Amma daha professional bir formada istifadə edə bilərsiniz. Məsələn, nümunə kimi göstərim. Bax, mövzunu oxuyuram. Baxıram ki, önəmli şeylər harada var. Misal üçün, 1981 IBM firması fərdi kompüterlərin kütləvi istehsalına başladı deyir. Gəlirəm bura, bookmark deyirəm və buna bir işarə ad verəcəm, IBM deyirəm və add deyirəm. Davam edirəm, bura önəmli idi, qeyd elədim bunu. Gəlirəm, aşağıya doğru düşürəm. Baxıram, görək harada önəmli şeylər var. Məsələn, ana platıda mən bu chipset var ana platı üzərindəki qurğuları əlaqələndirir. Bunu tez-tez yaddan çıxardıram. Və bunu qeyd edirəm. Bookmark deyirəm. Yazıram, məsələn, ana platı. İndi qısaca yazıram. Add deyirəm. Və davam edirəm oxumağa. Bax, harada belə vacib yer varsa, məsələn, mərtəbəlik prosesdir, nəsə göstəricilərdir. Gəlirəm bura, bookmark deyirəm. Deyirəm ki, CPU və ya prosesdir yazıram. Add deyirəm. Və bu şəkildə davam edirəm. Getdiyim önəmli olan hissələrinin hamısını qeyd elədim. Və artıq 1-2 gün sonra sənədi açıb təzədən baxanda həmin önəmli yerlərə getmək üçün deyirəm bookmark. Bookmark üstünə vurdum və hara getmək istəyirəm? IBM-ə. Bax, apardı məni ora. Hara getmək istəyirəm? Prosesorla bağlı olan hissələrə. Hara getmək istəyirəm? Ana plataya. Bax belə. Kliklə və get. Artıq əlfəçini bir yerə qoya bilirsənsə, bunu çoxlu sayda yerə qoya bilirsən. Və bunu normalda özün üçün nizamlaya bilərsən. Ardıcıllığı necə versin? Ada görə, yoxsa location, əraziyə görə. Birinci IBM gəlir səhifənin yuxarısında, sonra ana plata, sonra CPU, yoxsa ada görə, əlifba sırasına görə. Belə. Və çarpaz əlaqələr. Çarpaz əlaqələri əslində çox göstərmək istəmirəm. Sadəcə belə bir mahiyyətini deyim mən sizə. Bədii ədəbiyyat oxuyanda görürsünüz ki, abzasın əvvəlində nə iləsə bağlı bir bu abzasda tutaq ki, nə iləsə bağlı qısa bir izah verib və möhtərizdə yazır ki, ətraflı məlumat üçün bax, nə bilim, səhifə neçəyə, neçənci paraqrafa və s. Sən də gedirsən həmin səhifəyə, həmin paraqrafı tapırsan və baxırsan. Bunu elektron sənədlərdə daha rahat eləyə bilərsiniz. Necə eləyirsiniz? Bax sözünü yazdım, iki nöqtəni qoydum, çarpaz əlaqələrə gəlirəm. Bu biraz qarışıqdır, buradan hit başlıqları seçirəm və hara getmək istəyirdim. Tutaq ki, əməli yaddaşdan bağlı qısaca məlumat vermişəm burada və istəyirəm ki, əməli yaddaşa geçsin və insert deyirəm və close deyib bağladım. İndi gəldi adam oxudu, gördü burada əməli yaddaş haqqında qısa bir məlumat var, amma məlumat onu qani eləmir. Gördü ki, yazıb, bax, əməli yaddaş. Bunun üstünə gəlir, kontrol düyməsini klikləyir və üstünə vuran kimi getdi əməli yaddaşa. Nəm 100 neçənci səhifəyə tutaq ki. Və artıq əməli yaddaş haqqında məlumatları oxuyur. İndi bir də belə bir şey fikirləşin. Yaxşı, bu oxudu. 500 səhifəlik sənəddir. Qaldığı yer yadından çıxıb. Nətər olacaq? Burada bir dənə belə bir şey qoya bilərsiniz, misal üçün. Qayıt yazıram. 2 nöqtə qoyuram. Gəldim bura. Və buradan da çarpaz əlaqələr. Səhv yerə girdim. Hardaydı? Hardware-dəydi o. Insert deyirəm. Close deyirəm. İndi nə olacaq? Gəldi başladı. Birinci abzası oxudu. Əməli yaddaş haqqında məlumat almaq istəyir, geniş, gəlir bunun üstünə, kontrol düyməsini sıxır, klikləyir, getdi əməli yaddaşa, oxudu məlumatları, əməli yaddaş qutardı burada və təzdən hardware-in üstünə klikləyir, qayıdır qaldığı yerə. Məsələn, 115-ci səhifədən getmişdi, tutaşı 425-ci səhifəyə, oxudu və kliklədi, qayıtdı geri. Belə, indi, demək ki, bax, qaldıq burada, bu hissədə. Yadda saxlamaq sizlik, gəlin dəfə mənə xatırladacaqsınız ki, header and footer, buradan başlamalıyam, insertdən və mən də buradan başlayıb yerdə qalan düymələri danışacağım.